Qızlağac Milli Parkında qanunsuz ov edən Masallı rayon Xırmandalı kənd sakini İsa Qasımov saxlanılıb. Daxili İşlər Nazirliyinin su nəqliyyatında polis idarəsi əməkdaşlarının Milli Parkın işçiləri ilə birgə keçirdiyi reyd zamanı saxlanılan şəxsdən qanunsuz ovladığı 2 baş çöl donuzu və sənədsiz toz 66 markalı silah, 8 ədəd patron, 3 ədəd gizil aşkar edilərək götürülüb. Faktla bağlı təhqiqat işlərinə başlanılıb. Qızlağac Milli Parkına ov məqsədilə gedərkən, keçib ov elədiyim yerdə iki donuz rast gəldi, biri balaca, biri böyük, ikisini də ovladım. Səhvən girmişəm, bir də belə səhvə yol vermərəm. Nə məqsədə vurmuşdunuz? Yemək məqsədi ilə.